Kiçik və Orta Biznes İnkişafı Agentliyi, Azərbaycan Texnologiya Universiteti və Gənc İş Adamları İctimai Birliyinin birgə təşkilatçılığı ilə Gəncə Daşkəsin İqtisadi Rayonunda sənayenin innovativ texnologiyalar əsasında inkişafı üzrə işçi qrup yaradılıb. UTK'da geçirilən görüşdə işçi qrup tərəfindən İqtisadi Rayon üzrə sənayenin innovativ texnologiyalar əsasında inkişaf proqramı və investisiya xəritəsinin yaradılması barədə razılığa gəlinib. Birgə iş mövcud vəziyyətin təhlili, regionun sənaye potensialının qiymətləndirilməsi, sənayenin perspektiv inkişaf modelinin qurulması, perspektiv sahələr üzrə inkişaf potensialının qiymətləndirilməsi, pilot sənaye sahəsi üzrə klaster təşəbbüsünün hazırlanması və həyata keçirilməsini özündə ehtiva edir. Məqsədə çatmaq üçün qida, yüngül sənaye və dağ mədən metallurgiya sənayesi üzrə kadr hazırlayan Texnologiya Universitetinin imkanları yüksək dəyərləndirilib.